Bu gün mən səni gördüm. Salam vermək istədim. Üzünü yana tutdun. Söylə, illərdən bəri qəlbimizin bir duyub, bir vurduğu illəri axı nətiz unutdun. 5 ildə gözümüzdən axan o qanlı sellər bir salama dəymədi. Həyəcanla, fərəhlə, qəmlə dolu o illər bir salama dəymədi. Heç üzümə baxmadan yanımdan necə keçdin? Sən eşqin salamını, qorxuyanı dəyişdin. Yoxsa sən öz əhdinə, ilqarına ağoldun? O qədər yaxın ikən, bu qədər uzaq oldun. Şirin gülüşlərimiz, azı fəğanlarımız bir salama dəymədi. Qayğılı anlarımız, qayğısız anlarımız bir salama dəymədi. Sən neynədin? Bir düşün. Yalnız indi anladım. Sən daha mənim üçün əl çatmaz bir çiçəksən. Yaşanmış günlərim tək geri dönməyəcəksən. Qopey tufan, əsəy yel, xəzəl olum tökülüm, düz 5 il ürəyimdə bəstədiyim məhəbbət bir salama dəymədi. Bir günlük həsrətimə dözə bilməyən gülüm. Bəs nə oldu? Bu həsrət bir salama dəymədi. Getdin, dalınca baxdın. Can ayrıldı canımdan. Sən necə etinasız ötə bildin yanımdan. Ah çəkdim. Başım üstə yarpaqlar əsdi. Gülüm, sənin qəlbin əsmədi. Arxana da baxmadın, niyə sənin yolunu məhəbbətin kəsmədi? Qazancımız de, bu mu? Deyilməmiş o salam əlvidamız oldu mu? Sən mənə zülm elədin, mənə zülm yaraşır. Bir salama dəyməyən eşqə, ölüm yaraşır.